Azərbaycan Prezidenti İlham Əliyev aprelin 18-də Makedoniyanın ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Goran Taskovskinin etimadnaməsini qəbul edib. Səfir Goran Taskovski Fəxri Qaraol dəstəsinin qarşısından keçdi. Goran Taskovski etimadnaməsini Prezident İlham Əliyevə təqdim etdi. Sonra Azərbaycan Prezidenti İlham Əliyev səfirlə söhbət etdi. Səfir Goran Taskovski Makedoniya Prezidenti Georgi İvanovun salamlarını dövlətimizin başçısına çatdırdı. Azərbaycanda sürətli iqtisadi inkişaf proseslərinin şahidi olduğunu vurğulayan səfir ölkəsinin də yaxşı iqtisadi göstəricilər qazandığını dedi. O, iqtisadi sahədə əlaqələrimizin genişləndirilməsi üçün iş adamlarının qarşılıqlı səfərlərini təşkil etməyin zəruriliyini qeyd etdi. Makedoniya prezidenti Georgi İvanovla görüşünü məmnunluqla xatırlayan dövlətimizin başçısı, ölkələrimiz arasında iki tərəfli əlaqələrin yaxşı səviyyədə olduğunu vurğuladı. İqtisadi sahədə əməkdaşlığın genişləndirməyin vacibliyini qeyd edən prezident İlham Əliyev, qarşılıqlı investisiya qoyuluşunun, ticarət və birgə layihələrinin həyata keçirilməsinin və digər sahələrdə imkanların müəyyənləşdirilməsinin önəmini vurğuladı. Dövlətimizin başçısı prezident Georgi İvanovun salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Makedoniya dövlətinin başçısına çatdırmağı xahiş etdi.